Mədəniyyət Nazirliyinin tabeliyindəki Füzuli Dövlət Dram Teatrına məxsus avtomobil qarət olunub. Hadisə Sumqayıtda yaşanıb. Hadisə şəhərin ən böyük küçəsi sayılan Səməd Vurğun küçəsində baş verib. Belə ki, vətəndaş avtomobilini park etmək üçün burada saxlayıb. Elə bunu fürsət bilən naməlum şəxslər isə avtomobilə yaxınlaşaraq şüşəsini qırıb və içəridə olan lazım əşyaları aparıblar. Teatrın direktoru Vaqif Vəliyev idarə etdiyi avtomobili Səməd Vurğun küçəsində saxladıqdan sonra ailəsi ilə birgə istirahət etmək üçün Nəsimi parkına yollanıb. Oğurluq hadisəsi də məhz həmin zaman baş verib. Gəldi parkovka elədi və parkovka kömək elədi cərgiyə qoyduq maşını. Haradasa bir üstündən 10-15 dəqiqə keçmiş, ofisiant bizə restoranın ofisianta yaxınlaşdı və bildirdi ki, maşınımızı belə deyə yarıblar. Elə gəldik, baxdıq, gördük sürücünün yan hissəsində bu tərəfdən şüşəni qırıblar və maşının içərisində əl çantası, hansı ki içində 1500 manata yaxın pul, bank kartları, sürücülük vəsiqəsi, şəxsiyyət vəsiqəsi, bir sıra sənədlər olub. Birinci dəfə demirəm, 3 ildir, 4 ilə yaxındır belə hadisə olub burada. Görmədim, görsəm, mən kimi istəyər ki, elə bir hadisə olsun. Qeyd edək ki, hadisə baş verən ərazinin yaxınlığında təhlükəsizlik kamerası var. Əraziyə polis əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır.